Hesab edirəm İsveçdə Quran-ı Kerimin yandırılması növbəti dəfə Qərb demokratiyasının əsl mahiyyətini ortaya qoydu. Bugün təəssüflə qeyd etmək lazımdır ki, demokratiyadan, insan hüquqlarından bəhs edən bir dövlətdə milyardlarla insanın müqəddəs kitabı olan Quran-ı Kerim dövlət qurumlarının gözü qarşısında yandırılır. Və bu ilk hadisə deyil, artıq bir neçə dəfədir baş verir. Və bu təəssüflə qeyd edəcəm, bədbəxt insanlar anlamır ki, həmən bu Qurani Kərimi bəşəriyyətə İncili, Tövratı göndərən Allah Taala göndər. Yəni bütün müqəddəs kitabların mənbəyi onların da ibadət etdikləri, inandıqları Allah'tır. Və onlar bu əməlləriylə yalnız müsəlmanları deyil, eyni zamanda uca Tanrını qəzəbləndirirlər. Ona qarşı çıxırlar. İbadət etdikləri Allahın bəşəriyyətin hidayəti üçün göndərdiyi kitabı yandıraraq günahlarını artırırlar. Onsuz da bu dövlətlərin, bu ölkələrin əli tarix boyu milyonlarla müsəlmanın əlini qanına batıb. Və təəssüf ki, bu gün də onlar bu ənənəni davam etdirirlər. Və bununla sanki müsəlman dünyasına hansısa mesajı verməyə çalışırlar. Amma mən bir daha qeyd edirəm ki, onlar anlamalıdırlar ki, bu daha çox onların da etiqad etdiyi Allaha qarşı atılmış bir addımdır. Baxın, tarix boyu bir dənə də fakt yoxdur ki, müsəlmanlar İncili, Tövratı yandırsınlar. Çünki bizim üçün Qurani Kərim qədər İncil də, Tövrat da müqəddəs kitabdır. Çünki həmin kitablarda bizə Qurani Kərimi göndərən Allah tərəfindən göndərilibdir. Və bizim borcumuzdur ki, bütün müqəddəs kitablara hörmətlə, ehtiramla yanaşaq. Və eyni zamanda qeyd etmək lazımdır ki, bu dövlətlər istər bilərəkdən, istər bilməyərəkdən, eyni zamanda dinlər arası münasibətlərin normallaşmasına xələl gətirirlər. Tarix bu bəşəriyyət dini zəmində baş vermiş yüzlərlə münaqişədən ciddi əziyyət çəkib. Çoxlu sayda insan həyatını itiribdir. Çoxlu sayda insan bu hadisələrin qurbanı olubdur. Bugün həmin bu insanlar körükçü rolunda çıxış edərək yenidən dinlər arasında qarşı durmanı qızışdırmağa, nifaq tohumu səpməyə çalışırlar. Və təəssüf ki, bunu biz bir daha qeyd edirik, özünü demokratik insan hüquqlarının müdafiəçisi hesab edən bir dövlətin timsalında nümunəsini də görürük. Bugün bəşəriyyətin yüksək elminin inkişafının getdiyi bir dövrdə bu tərəqqinin tətbiqinə çalışan, elmin nailiyyətlərindən yararlanan bir ölkə müsəlmanların Qurani Kərimini yandıraraq özlərinin nə qədər cılız, nə qədər mənəviyyatsız, nə qədər əxlaqsız, nə qədər tərbiyəsiz olduqlarını bir daha açıq-aydın göstərdilər. Əlbəttə bir müsəlman olaraq bizi belə hadisələrin baş verməsi üzür. Ancaq onlar da bilsinlər ki, bu kitabın həqiqi sahibi uca Tanrıdır, uca Allahdır və uca Allah bütün bu əməlləri görür və hər bir dövlət, hər bir ölkə, hər bir şəxs, hər bir kəs törətdiyi əməllərə görə mütləq öz layiqli cəzasını həm bu dünyada, həm də o dünyada alacaq.